Hər birini salamlayıram, hörmətli izləyicilər, hörmətli müəllimlər. Bu video izahımızda MHM 60 baş sınaq 9 video izahlarını verəcəyəm. Başlayaq birinci sual ilə izahımıza. Sual birdə nə deyilir? Milli sualda deyilir ki, deməli, ABC hərfiadətləri üçün A/B = 12, B/C = 10 olarsa, hasilini tapın. A/B = 12, burdan B/C = 10. Verilənləri yazaq. Bizə bu hasil tələb olunur. Gəlin belə deyək, Ə baxın, bu birinci ifadənin hər tərəfini 2-yə vuraq. 2a+gələy 2b=24 iki olsun. İkincinini isə olduğu kimi saxlayaq. 5+gələy c=10. Belə. Gəl indi bunu tərəf-tərəfə çıxaq. Tərəf-tərəfə çıxanda 2a+gələy b-c = 24-10. 24-dən çıxsaq 14 almış olarıq. Bu belə. Və Bir də bu ifadələri tərəf-tərəfə çıxaq. Müsbət mənfi b'lər getdi. A - C = 2. Almış olduq. İndi bizdən tələb olunur A - C vurulsun 2a içə gələk B - C. 2 vurulsun 14 = 28. 1 doğru cavab oldu D bəndi. 2-ci suala baxaq. Sual 2. Deməli biz bu kökləri burada göründüyün kimi biz modulda çıxarmalıyıq cücün dərəcə sıfır olduğuna görə a - 2 üstdə gələk a - 4 minus bax burada 2 - a var 2 - a mi da sıfırdan böyük bərabər olmalıdır. Yəni biz bunu modulla çıxaraq 3 üstdə gələk modul 2 - a bu şəkildə. İndi çıxdı moduldan, ə, əslində şərt veribdi. Üzrəsinə şərt veribsə a1-dən iki arasındadır. Onda birinci modul mənfi, sonuncu modul müsbətdir. 2 - a + a - 4 + 2 - a. Müsbət mənfi a-lar getdi. Burada qaldı 4-dən 4, 4, 4 çıxanda 0 o da bərabər -a. İki doğru cavab oldu, a bəndi. 3-cü suala baxaq. Sual 3. a parametrin hansı ən kiçik tam qiymətində bərabərsizliksinin istənilən qiymətində doğrudur. Yəni burada deyək ki, kvadrat çətli verilib də x kvadrat minus a + 1 vurulsunu 2 + 4 0-dan böyük. Yəni həmişə müsbət olması üçün bunun diskriminantası 0-dan kiçik. Yəni x kvadratın əmsalı var ha o. Yəni a e, daha doğrusu 0-dan böyük olmalıdır. Zaten 1-dir. 1, 1 0-dan böyükdür. Bu ödənilir. Diskriminantanın 0-dan kiçik elək. D bərabərdir a + 1-in mötərizə kvadratı minus 16 kiçik olmalıdır 0-dan. Burdan Aşağıdakı 1 - 4 aşağıdakı 1 + 4 < 0 buradan a - 3 a + 5 < 0 sıfır. sıfırların tapsaq deməli -5 müsbət 3. Sıfır qiyməti mənfi müsbət müsbət bizə lazımdır deməli -5 müsbət 3 aralığında ödənilir. Amma deyir ki, x-in istənilən e, a-nın hansı deyir ən kiçik tam qiyməti. Ən kiçik tam qiymət də -4 bu aralığa daxil olub. 3 doğru cavab oldu C bəndi. Belə 4-cü sual. Dərəcə ölçüsü 120 dərəcə olan üçzüllü bucağın daxilindəki nöqtədən bu bizim üçzüllü bucağımız olsun məsələn. Daxilindəki hər hansı bir nöqtədən e, nöqtə hər 209 sm məsafədədir. Yəni baxın burdan bura qədər məsafə 9. Burdan bura qədər məsələn məsafə olsun. 9. Daha sonra bu nöqtədən düzbucağın tilinə qədər olan məsafəni tapın. 120 dərəcədirsə bu şəkildə e, tilinə qədər məsafə deyəndə 60 dərəcə kimi yarıya bölündü. Onda 30 dərəcə buzaq qarşısında olan katet e, 9dursa, 30 dərəcə buzaq qarşısında olan katet olur deməli 3 kök altında 3. Til də olur e, 30 dərəcənin yarısı, yəni hipotenuz e, 2m isə daha doğrusu 3 kök altlı 3. 4 doğru cavab oldu. D bəndi. Ə çözü bucağın 3 3 2-yə vurmalıyam də 6. 6 x 3 = y bəndi. Guzurusan, doğru cavab budur. 4 y bəndi. 5-ci sual. Sual 5. Arksinus 2x mən burdan həll edirəm. Oradan arxadan doğru cavablara baxıram. Cavabı doğru alıb almadığıma görə 2-dən hesab sətiri olar. Deməli burdan 2x + 1 ≥ sinüs π/6 30 dərəcədə alıb 1/2

3 bərabər olmalıdır. Və bu arxa yerləşmədir. Hər birisinin kəsişməsi düşür -4/1 0. Doğru cavab olur 5. E, deməli A bəndi. 6-cı sual. Sual 6. ABC bucağında AD parçası vəyasə bucağın təm bölənidir. Deməli biz gəlin burada təm bölənin xassəsindən istifadə edək. X-in logarifma 2 əsasından e, 5-i olan nisbəti bərabər 3-ün logarifma 4 əsasından 125-i olan nisbəti. İndi Bunu belə yazaq. X-in loqarifma 2 əsasdan 5 olan nisbəti bərabərdir 3-ün e, loqarifma 2 əsasdan 5. Amma bura bir 2 yazıram, bura bir 3 yazıram, çünki qüvvətlər loqarifman qarısına keçir. 2 əsasdan 5lər gedir, burdan 3lər gəltdik. X də bərabər oldu 2. Iki. Bizdən x-i soruşur, 6 doğru cavab oldu, B bəndi. Davam edək, növbəti 7-ci sual. Limiti hesablayın limit x yaxınlaşdıqda 3-ə sinus x kvadrat minus 9. Bunu yaza bilərəm ki, sinus x minus 3 vurulsun x plus 3. Sinusun arqumentidir bölünsün x minus 3 bu şəkildə. E, Limiti hesablayanda sinus x minus 3 bölə x minus 3 bizə verir. Deməli, e, belə deyək, birinci gör görkəm limit yerdə limit qaldı. Limit x yaxınlaşdıqda 3-ə x plus 3 3 qiymətinin yerinə qoysaq 3 plus 3 bərabər 6. 7 doğru cavab oldu, E bəndi. Daha sonra növbəti, deməli 8-ci suala baxaq. Növbəti 8-ci sualımız. Ardiclıığı üçün, deməli hər hansı bir ardıclıq üçün a1 = 1, a2 = 3 verilibdir. a(n+2) a(n+2) = 3 + a(n/2 - a(n+1) olduğuna görə a4-ü tapın. Əgər mən burada n-ə hər hansı bir bir qiyməti versəm a n = 1 olsa. n = 1 olsa a3 bərabərdir 3 + a1 2 - a2. Qiyməti yerinə qoyuraq. 3 a1 + 1 2 - 3. O da bərabər -4. İndi n-i hər hansı bir 2 qiyməti versəm, 2-nin üstəki gəlsəm a4 edər. a4 bərabərdir 3 + a2 / 2 - a3. O da bərabər a2 biz 3 3 + 3 2 + 4. O da bərabər 1. Doğru cavab oldu. 8 C bəndidir. Tamamilə doğrudur. 9-cu sual. A parametrin hansı qiymətində funksiyası cütdür? Bu funksiyanın cüt olması üçün biz bunun təklərini həm də e, belə deyək, tək və təklərini, yəni yalnız təklərini sıfıra bərabər etməliyik. Yəni qüvvət tək olanları -4B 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 a kvadratı - 4a + 4 = 0. Burdan a - 2-nin mötəcə kvadratı = 0, a = 2. 9 doğru cavabı oldu D bəndidir. Tamamilə doğrudur. 10-cu sual. Şəkildəki o mərkəzli çevrədə z1 və z2 kompleks ədədləri verilmişdir. z1 2, 3, = -2 + 2i olduğuna görə z2-nin bir hərqi hissəsinin əmsalını tapın. Buradasa fi bucağı hər hansı verilə 60 dərəcə. İndi nə edirik? Nə edirik? Burdan z2-ni yazaq. z2 = olsun a/b i. Bu belə Bunun radiusunu tapaq. R bərabər kökün altında 2*2 + 2^2 = 8 + 1 = 9 o da bərabər 3. R3 bərabərdirsə onda cos alfa-nı tapsaq, cos alfa bərabərdir. Biz bilirik ki, cos alfa a bölünsün r-ə bərabər. O da bərabərdir 1 bölünsün e, deməli 3 3-də 1. Daha sonra aha a bölünsün r-in yerinə 3 yazdım. Elinizdə köçünüs alfanın bizə 60 dərəcə olduğunu bilirik. 60 dərəcə olduğunu bilirik. Cosinus 60 dərəcə bərabərdir e, a bölünsün 3. Cosinus 60 dərəcə aldığı qiymət 1/2-dir. 1 bərab bərabər a bölünsün 3. Burdan a bərabər 1.5 almış oluruq. Doğru cavab oldu 10 a bəndi. 1-ci sual. Bərabər tərəfli silindrin ox çətin sahəsi 36 kvadrat santimetr olarsa, silindrin həcmini tapın. Bərabər tərəfli silindr. Hər hansı bir, -bir silindirdə çəki, bu bərabər tərəfli silindr o deməkdir ki, hündürlük ilə oturacağın diametri bir-birinə bərabərdir. Məsələn, e, belə deyək. Ox çətin sahəsi kvadratdır da 2 e, pi r er h. Yəni daha doğrusu 2 rh. 2 rh = sahə nəticə olmuşdu 36. Aha. Burda həm də 2r er, ilə h-a bərabər, çünki baxın l, l h ilə 2rdir. Onda mən yaza bilərəm ki, h kvadrat bərabər 36, h bərabər 6. Hündürlük 6dirsə, onda radius olacaqdı 3, oturacağın radiusu. Silindrin həcmi V bərabər s oturacaq vurulsun hündürlük o da bərabərdir. S oturacağımız deməli pi kvadratı vurulsun h. Pi-miz 9, -dur. 9 pi vurulsun 6, o da bərabərdir 54 pi. Doğru cavab oldu 11 B bəndidir. 12-ci sual. A nöqtəsi xy müstəvisinə nəzərən A(4;-3;-2) nöqtəsi ilə A2 nöqtəsi yz müstəvisinə nəzərən A1 nöqtəsi ilə simmetrikdir. A2, nöqtəsi A2, nöqtəsi A2 nöqtəsinin koordinatlarını tapın. Gəlin bunu araşdıraq. Hər hansı baxın, belə deyək. A nöqtəsi verilsin bizə. A nöqtəsi verilib daha doğrusu 4;-3;-2. Düzdür? Bu bizim A nöqtəmiz mən -3 -2 və xy müstəvisinə nəzərən, xy müstəvisinə nəzərən hər hansı bir a1 nöqtəsi ilə simmetrik olarsa, deməli mən bunun x-ini, x ikis, deməli y-ni də mən bunun bir dənə z-ini dəyişəcəm. x olduğu kimi saxlayıram, çünki burada olmayan bir z var. y olduğu kimi saxlayıram. z -2 də olur müsbət 2 yazıram bu şəkildə. Daha sonra nə edirəm? Və bunu yz müstəvisinə nəzərən. Sə deməli mən bunun x-ini yenə dəyişirəm y = z olduğu kimi saxlayıram. A e, məsələn belə A2 olsun. X-i dəyişməliyəm. -4, mənfi -3, 2. A üç nöqtəsinin koordinatlarını tapın. A üç nöqtəsinin koordinatları oldu. Deməli mənfi -4, mənfi -3, 2, 12 C bəndi. 13-cü sual. Sual 13 x böyük rad olub o da böyükdə sıfırlarsa 4-ü tapın. Deməli, əvvəlcə misalımızı yazaq. a - x - modul x + a / 4 = İndi baxın diqqətə, baxaq diqqətlə. E, burada, burada a - x. Ikiz. a x-dən e, kiçik olduğuna görə, yəni x adam böyük olduğuna görə modulun içində mənfidir. Ona görə mənfiə vurub çıxardırıq. Minus. E, hər ikisi müsbət olduğuna görə cəmləri müsbətdir. Sadə qarışdıracağı mənfiə görə mənfiə vurub çıxardırıq / 4. Müsbət mənfi xislər getdi. O da bərabərdir. O da bərabərdir -2a/4. Deyil bu ifadənin qiyməti e, bərabərdir. Aha. Xissəl getdi. Bərabərdir 3-ə. Yo, -3-ə. Üzr istəyirəm, -3-ə. Kitabda -3-ə bərabə bərabər olubdur. Burdan -2a = -12, a da bərabər 6. Bizdən a-nı soruşur, doğru cavab oldu 13, a bəndidir. 14-cü suala baxaq. D1 D2 bir-birinə de, deməli burada ə, paralel düz xətlər verilibdir. Bu olsun D1, məsələn bu olsun D2. Bu şəkildə. Baxın, əgər bura 140 dərəcədsə, bu bucaq olacaq 40 dərəcə. Bu belə. Bura alfadır, bura da betadır, düzdür? Və bizə nə verir? Alfanın minus beta ə, fərqi 10-a bərabər olduğunu verir. Və biz də bilirik ki, 40dsa məsəl üçün. Aha, alfa - beta. Belə deyə bilərik də. 40 Aha, bunu verilənlər yazaq. Alfa - beta = 40 dərəcə. Uyğun tərəflər bərabər olan bucaqlar yəni bir-birinə bərabər olduğuna görə biz deməli axı burada D3-sə D4-ə paraleldir. Baxın belə uzatsaq bunlar bir-birinə paraleldir. Burda bu a bəhəmə p beta da 40-a bərabər olar. Beta bərabərdir olacaq 40 dərəcə. Uyğun tərəfləri parallel olduqlarına görə uyğun bucaqlardır. Yəni e, alfa n tapsaq alfa = 40 + 40 = 80 dərəcə. Alfa 80 dərəcədirsə bu 40-dır yoxsa 10? Hə, üzr istəsəm 10-dur. 10dusa 40 + 10 olur. Alfa = 40 + 10 = 50 dərəcə. İndi bizə alfa + beta-dan soruş. Alfa + beta = 40 + 50 o da bərabərdir 90 dərəcə. Doğru cavab oldu 14 C bəndi. Burada iki tənə paralelklik var da. Bir D1-in D2-yə paralelliyi, bir də D üçün D4-də paralelliyindən istifadə etmək lazımdır. 15-ci sual. Sual 15. Loqarifm ma 3 əsasdan 30 = a Logarifma 5 əsasdan 30 bərabər b olarsa, logarifma 5 əsasdan 30-nu tapın. Logarifma 5 əsasdan 30-u baxaq. Burda nə sə qəlibəlikmi var, yoxsa 15 əsaslıdır bu? Yəqin ki bu 15 əsaslıdır. Bir dəqiqə, mən kitaba baxım. Bəli, 15 əsasdan 30, yəni daha doğrusu 5 əsasdan 30-u veribdi. Logarifma 15 əsasdan 30-u soruşur tapmaq. Bərabər sual. Loqarifm 15-də 30-u, loqarifm 5-ə gətirəm. Loqarifm 5 əsasdan 30 bölünsün loqarifm 5 əsasdan 15 bərabər. Loqarifm 5 əsasdan 30-u yerinə yaza bilərəm B. Bu bizə verilibdi B. 5 əsasdan 15-in yerinə yazıram ki 5 əsasdan 15 var da loqarifm 5 əsasdan e, deməli 3 i̇şte + loqarifm 5 əsasdan 5, yəni 1. Bu da bizə 1 verir. 1 verir. Bərabər bərabərdir. Sadələşdirək indi. Bu olsun bizim yadımızda bu, bu şəkildə qalsın. Loqarifm 3 əsasdan 30a o deməkdir ki, loqarifm 3 əsasdan ə, deməli 3 üstə gələy loqarifm 3 əsasdan 10 = a. Loqarifm 5 əsasdan 30 o deməkdir ki, loqarifm 5 əsasdan 5 də gələy loqarifm 5 əsasdan 6 o da bərabərdir b. Bax, bu bizə 1 verir. Bu da bizə 1 verir. Deməli, burdan loqarifm 3-əsasdan 10 bərabər a-1, loqarifm 5-əsasdan 6 bərabərdir b-1 almış oluruq. Amma bizə yenə də bunları ümumilikdə loqarifm 5-əsasdan 30-u tapmaq lazımdır. 5-əsasdan 30-a gətirmək lazımdır. 5-əsasdan 3-ü da dördsə. Loqarifm 5-əsasdan 6, loqarifm e, belə deyim, 3-əsasdan 10-u yazaq ki, loqarifm 3-əsasdan 2/ logarifma 3 əsasdan 5 = a - 1 5 əsasdan 6 yazaqça logarifma 5 əsasdan 3/ logarifma 5 əsasdan 2 = b - 1 şəklində. Bu belə eləyəndə bu baxın bu 3 əsasdan 5 5 əsasdan 3 Bunlar bir bölünsün ilə bir-birinə bərabərdir. Belə çox uzaq uzun getməyək deyə, yəni praktik olsun deyə. Belə də edək, yəni çox uzun gedəcək. Belə 1 bölünsün kimi yazdıqda loqarif 30 əsasdan 30 adsa, loqarifma loqarifma 30 əsasdan 3 bərabərdir 1 bölünsünə. Loqarifma 30 əsasdan 5 bərabər 1 bölünsün b olsun. İndi bunları loqarifma, deməli bizə lazımdır. 30 əsasdan 15 tapa bilər. Loqarifma 30 əsasdan 15 bərabərdir. Bir-birinlərindən nə edirik biz bunları? Loqarifma 30 əsasdan 15. Deməli, loqarifma 30 əsasdan 3 + loqarifma 30 əsasdan 5 kimi yaza bilərik. Yəni 1/3 + 1/b. Bu şəkildə. Baş bizdən tələb olunan nədir? Bizdən tələb olunan loqarifm 15 əsasdan 30-dur. Bunu da e, x-nə e, əvəz eləsək, loqarifm 30 əsasdan 15-də bərabər olur 1 bölünsün Bərabərdir, x. Bərabərdir 1/x. Burdan x-i tapsaq x bərabər AB bölünsün 5/A. Belə 15 doğru cavab oldu, C bəndidir. Bu yolla həll etmək daha e, sadədir deyə düşünürəm. 16-cı sual. Sualın 6 mex deməli bərabərdir mx³ + x² + 4x + n. Çox həddisin x - 1-in kvadratına bölündüyünü bilərək bilərək e, 2n + n cəmini tapın. Bunun cəlinin tərəf-tərəfə bölək. mx³ + x² + 4x + n-i bölək x - 1-in kvadratı, yəni x² - 2x + 1-ə. mx-ə vuraq, olacaqdı mx³ plus -mx vura yox yox müsbətə vuraq ki çıxılsın bir-birindən sıfır eləsin. -2mx kvadratı 2mx-in kvadratı + 4m + elək mx elə. mx bu şəkildə. Çıxan da tərəf-tərəfə mx kubları bir-birini isla apardı. Burdan x kvadratı mötərizə xəlinə çıxardıram. 1^2 1^2 2m ++ Deməli x-i e, mötərizə xaricinə çıxardıram 4 - m m təbii səfa çıxmışam deyə plus +n plus +n Daha sonra bunu vuraq + 1 + 2m-ə m-in elə özünə 1 + 2m-ə vursam x kvadratı 1^2 e, deməli minus minus 2x vurusu 1 + 2m + 1 + 2m. Tərəf-tərəfə çıxsaq, bax bunlar getdi. x - 2x bizə nə verir? Ə, 3x verir. Tərəf-tərəfə çıxdıqda ya da belə yaza bilərik də. Birbaşa çıxax yazaq. Odular. Yəni x-i mötərizə xarfinə salaq. Budur, baxın x vurusu 4 - m - x vurusu 2 + 4m. Üstə gələk. n - 1 - 2m. Bax belə. Əgər bu qalıqdırsa, bu qalıqsa, əgər 0-a bərabər olmalıdır. Əgər tam bölünürsə, qalıq 0 0 olmalıdır. Bu da qalıq qalmalı deyil. x-i mötərizə xərinə çıxardanda 4 - m - 2 - 4-ə. Üstə gələk. n - 1 - 2n = 0. Daha da sadə hala gətirsək, 4-dən 2 çıxanda 2 qalır. 4 yoxdur, 4 - 2-də -si bu, aha. 4 4m 3m burada qalır. Bu təv-təvə çıxırıq deyə plüs olur. Plüs 2 + 4m. Aha. Burada qaldı 3m. 3m + 6. + 6 + gələk n - 1 - 2n = 0. Deməli 0-a bərabər olmalıdır. 3m + 6 = 0. m = -2. m-in -2 qiymətini yerinə qoyanda m - 1 = ə deməli n - 1 = bir tərəfə keçirirəm 4 - 4 n də bərabərdir mənfi -3 almış olduq. Biri -2, biri -3. Bəs nə soruşur? 2n + n. 2n + n - 4 - 3 o da bərabər mənfi -7. Doğru cavab oldu 16 B bəndidir. Belə çətin deyildi amma bir balda düşündürücü idi. 17-ci sual funksiyasının ən kiçik müsbət dövrünü tapın. 3 cos(4x) - 2 sin²(3x) bu şəkildə verilibdi. Sadələşdirək, bərabərdir 3 vurulsun cos(4x) açıq 1 - 2 sin²(2x) - 2, 2 sin²(3x). Bu şəkildə o da bərabərdir 3 - 6 sin²(2x) - 2, 2 sin²(3x). Baxın belə. İndi sin kvadratıcıksin eee belə deyim. Dövrünü tapsaq, ən kiçik müsbət dövrünü tapsaq, P bölünsün. Deməli, kvadrat olduğuna görə P bölünsün A olur, P bölünsün 2. Və indi bunu dövrünü tapsam T1 T2 bərabər olacaqdı P bölə 3. Düzdür? P bölünsün A-sı 3'dür. Bu belə. İndi daha sonra buna Əkobunu tapmaq lazımdır, Əkob. Bunları 6-ya ortaq məxrəc gətirə bilərik. 3/6 ə 2p bölünsün 6. Belə. 6da 1 p/6-nı çıxarsaq əkübün qarşısına. Burda 1-də qalar 3, 1-də qaldı 2. Bu 2 6, 6-la 6 ixtisar gedir, qaldı p. Bizə də ən kiçik müsbət dövrünü soruşur, doğru cavab oldu p, 17 B bəndi. 18-ci sual. Sual 18. Belə deyək də Funksiyanın qrafik və asimptotların əmələ gətirdiyi düzbucaqlının sahəsini tapın. Ümumiyyətlə belə deyək də, üfüqi asimptot və şaqquly asimptot haqqında məlumat verək. Üfüqi asimptot nədir? Üfüqi asimptot hər hansı bir funksiya verilibsə, funksiya də xəssə yaxınlaşır, sonsuzluq şərtinin şərtində limit tapılır. Şaqquly asimptotda isə funksiya, yəni belə deyim, məxrəci sıfıra. Məxrəc bərabər sıfır. Məxrəci sıfıra çevirən qiymət tapılır. De görək, funksiyalar asimptotların əmələ gətirdiyi düzbucağın sahəsini tapın. f(x) funksiyası üçün x bərabər olur -2, 0-ı tapanda, düzdür? g(x) funksiyası üçün olur x bərabərdir e, müsbət 4, məxrəci sıfırlayan qiymət. Biləndə y bərabər olur, deməli limitin tapanda sonsuzluğa yaxınlaşanda biri e, hər tərəfi sonsuzluğa böləndə 3 olur, digərində olur e, sonsuzluğa bölsək hər tərəfi -2. -2. Gəlin indi quraq x-in -2 qiymətində y müsbət 3 alır. Bax belə oldu bu. Bir də x-in 4 qiymətində y -2 alır. Bir də bu. Bəs nə soruşur indi? İndi bunları birləşdirək. Bura qədər e, ifadə 4 qiymətindən çıxılmışdı -2. Bura -2 3 2 5. Bir tərəf oldu 5. Bax bura oldu 5. İndi bura da 4 2 6 olar mı? Uzunluq -2 4 6. S də bərabər 5 vursun 6 bərabər 30. Doğru cavab olur 18 A bəndi. 19-cu səhifə. Tərəfləri 3.5 və 8.5 olan 2 kvadrat çəkilmişdir. Deməli, 2 tənə kvadratımızı çəkək. Bunların birinin tərəfi 3.5, digəri isə 8.5-dir. A və B nöqtələri arasında ki, məsafəni tap. Bura A olsun, bura B olsun. Bizdən bu məsafəni soruşur, düzdür? Əgər bura 3.5-dirsə, 8.5-dən bu məsafə qalır 5. Bura oldu 5. A və B arasındakı məsafə. Bax, bu, bu məsafəni soruşur əslində bizdən. Belə bu məsafəni tapmağı tələb olunur. Bu, ə, digər kvadratın tərəfi nəçə olur? Ə, olur, deməli bir dəqiqə. İndi mən burada oxşarlığı da görürəm. Oxşarlıqdan da istifadə etmək olar. E, bir dəqiqə. 3.5 bura oldu 3.5. Düzdür? Çünki kvadratın tərəfi 3.5 idi. Böyük kvadratın tərəfi 8.5 idi. Bu şəkildə 3.5 8.5 Yəni də biz buradan Pifaqor tətbiq edəcəyik. Üçbucaq AB ə... belə birləşdirək bunu bir dənə Pifaqor gətirək görək belə olacaq mı? Pifaqor tətbiq etsəcək. Əgər... Aha. Bura olacaq neçə? Bu da oldu 5. Bura oldu 3.5. 8.5-in üzərinə 3.5 gəlirəm 12.5. Onda Pifaqorə görə AB = kök altında 12-nin kvadrat üstə gələk 5-in kvadratı 169 13. 19 doğru cavab oldu D bəndi. 20-ci sual şəkildə verilmiş AB 6-dır. Deməli şəklimizi seçək. Dan belə çevirəm. Aha. Çevrəyə hər hansı bir toxunan A D nöqtəsində toxunubdur. C çevrənin mərkəzi B. AB 6-dır. Aha. CAD 30 dərəcə, CA D 30 dərəcə. O adi düz xətt isə o çevrə mərkəzi çevrənin toxunanıdır. COD üç bucağının sahəsi neçə kvadrat santimetrdir? Əgər bura 30dursa, onda bura 90 dərəcə. 90 da sonra bura olacaq 60 dərəcədir. Çünki çevrənin mərkəzindən toxunma toxunma nöqtəsə perpendikulyarlar həmişə endirilir. Bura qədər aydın oldu. Əgər bura o bir radiussə, bu da radius olacaq. 30 dərəcə açılacaq qarşıdan kvadrat tipli qarşıdır, betonun yarısına bərabər. Yəni 2-ni r-ə vursaq 6 üstə gələr r alarıq. Burdan r er = 6. Yəni tapırıq ki, bu bizim, yəni ə, çevrənin radiusu 6 imiş. Bunu 6 kimi qeyd edirəm. 6dursa, bəs bizdən nə soruşur? O bu üçbucuğun sahəsi. 6də sağ 6 6, 6 bir-birinə bərabər 6-dır. 60-dan 180-dən 60 çıxanda 120 dərəcədir. Onda bu üçbucuğun sahəsi S = 1/2 * 6 * 6 sinüs 120 dərəcədir. Sinüs 60 dərəcə olur. Kök altında 3/2. Bu da qaldı 3, burada qaldı 3. 3 3-ə vurduqda 9, 9 kök altında 3. Doğru cavab oldu. 20 A bəndi. Maraqlı sualdı idi. İlin 1-ci sualı. Sual 21. İki rəqəmli ədədin rəqəmlərindən birini pozduqda, məsələn AB olsun. Ədəd 41 dəfə kiçilir. Bu şərtə uyğun bütün rəqəmli ədədlərin cəmini tapın. Gəlin bu ədəd 41 dəfə kiçilirsə 12 + y = 41y, 41 vuraq y. Çünki mən birinci A-nı pozmuşam. XY. XY cümlətləyək biz bunu. A, a-nı pozmuşam. Burdan 40y = 12x x = 4y. y, y = 1 olsa x = 4, y = 2 olsa x = 8 olar. Yəni başqası ola bilməz. Çünki e, niyə? y-ə 3 verəndə artıq bu keçir üç rəqəmlədə də x = 4 dəfə 3 ün 12 olmaz. Deməli ya bu 41-dir ya da 82-dir. Rəqəmlərin cəmini tapın. 41 + 82 o da bərabərdir 123. Doğru cavab oldu. 21 A bəndidir. İkinci sual. Sual dedim ki, məxrəci 4840 olan, ə, deməli, düzgün kəsrlərin neçəsini onluq kəsr şəklində göstərmək lazımdır? Olmaz. 4840-ı vuruqlarına ayıraq. 2-yə bölünür. 2420, 2-yə bölünür. 1210. Yenə 2-yə bölünür. 1, daha doğrusu, 6, 606005. 5-ə bölünür daha sonra. 1, bir dəfə 2, 121. 11-ə bölünür. 11 11-ə bölünür 1. İndi, deməli, 2-nin kubu vuraq 5-in üs 1 vuraq 11-in kvadratı. Bu belə, vuruqlarını ayırdıq. Sonluqlu kəsri şəklini göstərmək üçün biz bilirik ki, eee belə deyim. 2 və 5-in hasilləri. Aha. 2 və 5-in hasilləri əslində sonluqlu kəsri şəklini göstərək 25-in hasiləri 8 x 5 = 40. 40 dərəcəsini sonluq kəsi şəklində göstərmək mümkündür. Axı deyil mümkin olmasın deyə şərtdə. Ona görə 4840-dan çıxırıq 40, o da bərabərdir 4800. Deməli 22 doğru cavab oldu B bəndi. 23-cü sual. Sual 23. A-nın üstü 1/n ifadəsi üçün verilənlər hansı doğrudur? n müsbət olarsa a natural addır. Məsələn, a-nın üstü 1/2. E, yox, a yox o natural olmaya da bilər. L mənfi olarsa e, a daxildir e, həqiqət. Deməli, burada a bölünsün 1-in üstəyin. Mənfi dədin kəs üstü qüvvətinə baxılmır. Yəni a mənfi ola bilməz. A mənfi olmamaldır. Doğrudur, soruşurda bizdən düzdür. Burada baxın, doğru düşünürəm ki, e olacaq. Nəyə görə? izahına baxaq. Deyir n mənfi olarsa a müsbət olmalıdır. Nəyə görə? Çünki l mənfid olsa, müsbətdə olsa, məsələn a m = -2 olsun. Düzdür? A-nın üsünü tutaq ki -2/1. Bunu 1 bölünsün a-nın üssü 1 bölünsün 2 kimi yazmaqla o da bərabərdir. Bir bölünsün kök altında. Yəni bu həmişə müsbət ədəddir. Yəni kök altında görə yox. Qüvvət ə, funksiyası var da, üstlü funksiya həmişə sıfır qiymətlər çoxluğu sıfır müsbət sonsuzluqdur. Ona görə də 23 doğru cavab olur E bəndi. 24-cü suala baxaq. 4 kqmlıq 25% duz məhluluna tez 4-ün 25%-ni tapırıq. Yəni 4-ün 1/4-üdür də. də? 4-ün 1/4-ü 100 bu da qaldı 4-ə də bərabərdir 1, 1 kq. 800 qram duz əlavə etmək lazımdır etdikdən sonra. Nə qədər su əlavə etmək lazımdır? Deməli 1 qram duz 1, 1 kq-ın 4 kq-ın 1 kq, yəni 1000 qramı a 1000 e, kq duz üzərinə 800 qram duz əlavə etdik. Məhlulumuz oldu 4000 qram var idi üzərinə e, belə deyək 800 qram 30 əlavə etdik. Nə qədər su əlavə etdik? X qədər su əlavə etdik? Vurduğu 100%-ə bərabər olsun 36%. Bu şəkildədir. İndi baxaq biz burdan 1800 1800 vurulsun 100 bərabər 36 vurulsun 1800-də yaza bilərik 18 vurulsun 100 kimi yazaq. Aha. 36 vurulsun 4800 + x şəklində. İndi burada nə edək? Baxın 36-dan 8 ixtisar gedir, 2 burada qaldı 50. İndi 4800 üstə gələ x bərabərdir 5000 x də bərabərdir 200 200 oda məntiq 2 200 nə mən qramla tapmışam da yəni 0.2 litr 24 doğru cavab oldu c bəndi 25-ci sual sual 25 Baxaq 25-ci suala sinus sinus 2 aktanjens 2 qiymətini tapın Buradan arctan cinsin içinə hər hansı bir alfa ilə ə, qəbul etsək, bizə deməli təsvirini tapmaq lazımdır sinus 2 alfa. Bunu hesablamaq lazımdır. Sinus 3 alfa da bərabərdir 2 sinus alfa vurulsun cosinus alfa. Bu bu şəkildə. Ə, o da bərabərdir, bu da bərabərdir. İndi arctan alfanı mən hər hansı bir 2 qəbul etmişəmsə, arctan içinə hər hansı bir alfa qəbul etmişəmsə, tangens alfa bərabər olacaqdır onda tangens alfa bərabər məsəl olsun 2 heç fərqi yoxdur tangens alfa əgər 2dirsə düzbucaqlı üçbucaq təkə üç burdan düzbucaqlı üçbucaq üç bu bizim alfa bucağımız qarşıçı katetin e, bitik katetə nisbəti hipotenuz olduğu çök altında 5 onda 2 vurax sinus alfa qarşıçı katetin hipotenuz olan nisbətidir e, yəni tangens qarşıçı katetin bitişi olan nisbətidir sinus qarşıçı katet hipotenuz olan nisbəti vurulsun kosinus alfa bitik katetin hipotenziyaya e, nisbəti o da bərabər 4/5. 4/5 də bizə 0.8 verər. 25 doğru cavab oldu. Deməli e, A bəndi. 26-cı sual. Sual 26. A kvadratı üstü gerek 10B kvadratı geley, 2AB minus 12B plus 13. ifadesinin en küçük kıymeti olan kaydını. Bu ifadenin en küçük kıymetini tapaq. A kvadratı 2AB kvadratı. A üstü B'nin kvadratı alır. Bu bize verir. Demek burada kaldı e, B kvadratı 9B kvadratı. 9B kvadratı minus 12B plus 13. O da beraber. A üstü gerek B'nin mörtelisi kvadratı. Geley, 3B ə e, 2 bərabərində 6 - 2-nin mötərizə kvadratı verir bizə 6 * 3b, aha, və bir də 4 + 9. İndi ən kiçik qiyməti bunun 9dur. a = 2 və b = n qiymətində. Deməli 3b - 2 = 0, 3b = 2, b = 2 / 3. Deməli biz n-in qiymətini tapdıq. Bax bu ifadə n-in qiymətidir. Onda a+a/3d2=0, a da bərabər -3d2. Bu da bizə verir e, neçə idi bu? m hani bu 2, a=2. Bu a-nın qiymətidir. İndi bu ifadə 2m bərabər, bərabər 2mdirsə bu da 2lə ixtisar getdi, m= -3d1 oldu. m-i tapdıq -3d1 on k da bərabər 9. Bu ifadədə də k-dır, çünki ən kiçik qiymət deyir. MNK. E N-in yerinə yazıram 3/2. Burada bir, bir mənfi olmalıdı bunun, çünki a = -b idi. a = -b bərabərdirsə bir dəqiqə. a = -b bərabərdirsə 3/2 onda b = n - 3. Bunu mənfi qəbul edirik, çünki a = -b şərti var burada. Baxın burada onda -3/2 * -1/3 * 9 da bərabərdir müsbət 2. Yox. Bir dəqiqə. E, mən elə bir mənfini başda götürmüşəm də, başda götürmüşəmsə bu ola müsbət olacaq. Aha, indi ki a * b. Deməli -1/3 * 3/2 * 9 da bərabərdir -2. -2 doğru cavab olur 26 A bəndi. 26A bəndi. 27-ci sual. Təllinin köklər cəmini tapın. 3x - 23 - kökün altında x - 5 = 4. Gəlin bunu hər tərəfini kvadratda yüksəldək. Kvadratda yüksətsək 3x - 23 + x - 5 - 2 kök altında. Vur batmalıyıq da bunu. 3x - 23 x - 5 = 16 kvadratda yüksəldiyinçə. Bir tərəfə keçirək bunu. Bir tərəfə keçirsək

Minus -28 minus -16. Yəni -28-dən 16 ıı, çıxırıq bir tərəfə keçəndə 44. Minus -44 yaza bilərik. Bərabər 2 kök altında 3x kvadrat - 38x + 115. Hər tərəfi 2-yə bölsək 2x - 22 = kökün altında 3x kvadrat - 38x + 115. Yenə hər tərəfi kvadratda yüksəldək. 4x kvadrat -

Baxın, tənliyin kökləri cəmi əks işarəyə götürülmüş ikinci həddə bərabərdir də. Mənfi -88 + 38 = -50-dirsə, bunun əksi də olacaq +50. Doğru cavab oldu 27 B bəndi. Çox da uzadıb hesablamağa girmədim. 28-ci sual. Sual 28. İntegral x - 7 bölünsün x² + x - 6 dx o da bərabərdir. Vuruglarına ayırıb ayıra bilərik bunu. ya da belə yaza bilərik. Belə x 7 bölünsün x kvadratı istə gələk x 6. Deməli, x 3 x 2 dx o da bərabərdir. Elbette ki, bunu iki tane integral şeklinde yazmalıyıq. 1x plus 3, 1x minus 2 şeklinde olmalıdır. Burada demeli, integral 2, dx minus 1 bölünsün, x minus 2, dx şeklinde gələcəkdir. O da bərabərdir. ln 2 ln modul x + 3 - ln modul x - 2 + c. Doğru cavab oldu 28 C bəndi. 29-cu sual. Əli doğulduğunda anası 25 yaşında idi. Əlin indi kç yaşı olsun, anası 25. Ana bərabərdir 25. Yəni x ildən sonra 0 25, x ildən sonra 25 + x e, olacaq yaşları. Əgər Əli 3 il əvvəl doğulsaydı, 3 il əvvəl doğulsaydı, əli olacaq x+3, anası olacaqdı, e, deməli, doğuşda x+3 anası ondan 3 dəfə böy olardı. Yəni 3 vurulsun x+3 = 25/x. Burdan x-i tapsaq, x=8. Əlinə indi neçə yaşındadır? Doğru cavab oldu 29 D bəndi. 30-cu sual nəmin açılışında rasionallı əmsallı hədlərin ə, əmsalları cəmini tapın. Baxaq indi rasionallı əmsallı. Deməli, kombinzon 5-ci dərəcəli də bu düzdür. 1 Rasionaldırsa 12-dən 2-ni götürək, kombinzon 12-dən 2. 5-ci zədin kök altında 3 2 üs 4. Üstü nəçə olur? 10. Çünki bu rasionallı olur nəyə görə? 3. 10.5 bir-birini islah aparır. 3 kvadratı 9 qalır. Hətta burada vurulsun kök altında 2, y-nin kubu və bu ifadənin kvadratı. Birdə, birdə üstə gələn kombinzon 12-dən 10. 5-ci dərəcədən kök altında 3x-in 4-ün olur, deməli 12-dən uyur 12-dən 12. 12-dənki 0. 0 vurulsun kök altında 2 y-nin kubu üstü 12 bərabər. İndi bunu hesablamaq lazımdır. Hədlərin əmsalları cəmi. Burada qaldı 9. 12-dən 12. Demə burada hesabladım qıraqda vaxt getməsin deyə 1169-un səni 1164 gəlirik, o da bərabərdir 1252. Doğru cavab oldu. 252 b bəndidir. 31-ci sual. 3 4 8 nisbatında olan 3 ədədin cəmindən verilibdi. Cəmi 45-dir. Yəni 10 11 15 k bərabərdir 45. k bərabər 3. Həndəsi ortası üçüncü ədədin 3 3-ü 3-ə vuranda 9, 4-ü 3-ə vuranda 12, 8-i 3-ə vuranda 24. O da bərabər kökün altında 3-ün kvadratı vurax 3-ün 2-nin kvadratı vurax 3 üç vurax 2-nin kubu. Burdan bir 3 çıxırmı? ə o da bərabərdir. Bundan bir 3 üçü çıxır. 3 biri çıxdı. 3-cü dərəcədən. Sonra bu 2 2 e, də çıxdı. 2 də çıxdı. 2-nin kvadratı qaldı. Vurulsun 4 dəfə 3-ün üçün 12. 3-ün kök altında 12. Doğru cavab oldu 31. E bəndidir. 3-ü 3-ə vuran da 6 eləyir də birbaşa hesablamadım. Doğru cavab oldu 31 E. 32. 3 zar eyni zamanda atılır. Düşən xallar hasilinin 24 olması hadisəsinin ehtimalını tapın. 3 sənə zar 20, e, atılırsa, neçə düşə bilər? Bunu indi araşdıraq. Aha. E Düşən xallar hasilinin 24. 1 düşə bilər, 4 düşə bilər, 6 düşə bilər. Belə. Dar sonra 461 64 Bir dəqiqə bunları hamısını bilmək yazmalıyıq əslində. Mümkün halların zətn 216 olduğunu bilirik. Yəni 6-nın kubu. 641 Bunlar da öz rəngində yer dəyişməyə bilər də. Məsələn 146 164 düşə bilər. 8 oxşar. 164 e, sonra 461 416 416 sonra Bir də 6 6 4 1 6 1 4 2 4 6 6, 6 dənə. Düzdür? Daha sonra 2 3 6 4 düşə bilər. 2 3 4 düşsə, bunlar da öz aralarında yer dəyişməyə bilər də. Artıq belə bu şəkildə bir-bir yazmırıq. 3 dənə olduğuna görə öz aralarında yer dəyişməyinin 3 faktoriya da bərabər 6. 6 6-nı tapdıq. Bir də 2 2 ə 6 ola bilər, başqa cür mümkün yoxdur. Bunu da öz halı, yenə 3 faktorialda da bərabər 6. Yo, yo. 2 2. 2 2 6. Bunu bir dənə yazaq. 2 faktorial. Bir dəqiqə. 2 2 6 düşə bilər. 2 6 2 düşə bilər. 6 2 2 düşə bilər. Bunu da halı 3 dənə oldu. 3 tənə. Bunları belə yaddımıza saxlayaq. Deməli ümumi əlverişli hallarımız 6 + 6 + 3 bərabərdir 12 15 oldu. Ə, onda ehtimal P = 15/216. O da bərabərdir 3-ə ixtisar getsəm 4-də e, 15 3-ə ixtisar getsə 72/5-də. Hə, 72/5. 3-ə vurduqda 4 bədüz. Doğru cavab oldu 32, D bəndi. Tamamilə doğrudur. 33-cü sual. Sual 33. Deməli kvadrat verilib bizə bu şəkildə. Aha. 3 a y d ydə 1-dir bu şəkildə. AB-də kvadratdır, AD çevrənin diametridir. Diametr deməliyiz, bura 90 dərəcədir. 3-1-dirsə kök altında 10 olur kvadratın tərəfi. Y beni soruşur. Y beni soruşur. Kök altında 10. Bu da olsun 1. Onda kıvattın tarafı oldu. Kök altında 10. Düzü. Buradan ancak biz bunu hündürlüğünü tapsaq. Hündürlüğü tapsaq. Bunun sayesi olur mu? E, S beraberdir. Aslında tapa bilirik de buradan. 3 e, vurulsun. 3 vurulsun. 1 bölünsün ki beraberdir. Kök altında 10. Bölünsün. H. Hündürlüğünü tapıram. H. H da beraberdir. 2 kök altından bölünsün. 2 kök altında 10. 2-yə vuran da 3, e 3 eləyir. 2 kök altında 10 bölünsün 3. Demə bu da hündürlüyümüz tapdım. Katetlər hasil bölünsün ipetonunuz belə daha doğrudur. Yəni sadədə 3 bölünsün kök altında 10 3 fəraq bölünsün kök altın. Bu bizim hündürlüyümüz. İndi burdan gəlin bax bunu belə parallel köçürək bura bu şəkildə. Bura olsun məsələn BB1. BB1 AB AP1 tutacaqdı 3 bölünsün kök altında 10. Proqetdə nə oldu? Və bu B1-in cəmi ümumilikdə olacaqdır. 3 bölünsün kök altında 10 + kök altında 10. O da bərabər kök altında 10-u ortaq məxrəc gətirəndə 13 bölünsün kök altında 10 elədir. İndi üçbucaq demə A y D-dən AH-ı tapa bilərik biz. AH tapsaq bizə bu həm də BH = B1E, o da bərabərdir. Deməli bu düzbucaqlı üçbucağa baxın Pifaqorla. E, köçərtnə 9 - 3/√10. 9/10. O da bərabərdir kökün altında 10-da 90-dan 9-a 81 o da bərabər 9/√10. 9/√10-u verdi bizə. Daha sonra indi nəyidir? Nə? Biz burada indi bu qırmızı rənglə çəkəcəm diqqətlə baxın. Biz düzbucaqlı bir üçbucaq almışıq. Baxın bu düzbucaqlı üçbucaq Katetlər məlumdur. B-yə hipotenuzu tapmalıyıq. B-yə bərabər kök altında b1y-nin kvadratı, yəni 10da 80 min, yəni ə, belə deyək də bu bizə AH-ın uzunluğunu verir. Həm də ə, üstə gələk 13 x 13 = 169da 10. O da bərabərdir 10da kök altında 0 250 250ni verəz, sıfırlar getdi. Kök altında 25, o da bərabər 5. Çox maraqlı və gözəl məsələdir. Doğru cavab oldu A bəndi. 33 A bəndi. Davam edək növbəti 34-cü sual. Vektorlar parallel olarsa, paraleldirsə 4-ün m+1-ə olan nisbəti bərabər 3-ün -6-la nisbəti. Burada qaldı -2. m+1 bərabərdir mənfi -8, m bərabər -7. Yəni m+1-in yerinə biz -8 yaza bilərik. Ə onda olacaq A 4 3, B vektor olacaq mənfi -8 mənfi -6. Çünki -2-yə vuruqla hər tərəfi. Modul A modulu 5-dir. Üstəgələk modul B. Modul B oldu 10. Üstəgələk. Bunların cəmi olurmu A + B mənfi -4 mənfi -3. Cəmələrin modulu da 5 olur da bərabər 20. 34 doğru cavab oldu C bəndi. 35-ci sual. Bərabərlik ödənərsə sürtüs 5. 1, 3 üstdə a + 2 = 5 üstdə 3b - 1 = 7 üstdə 3 - 2c. Bərabərliyi deyil, ödənərsə, o zaman bunlar fərqli-fərqli ədədlərdir. O zaman bir-birinə bərabər olacağıq, qüvvətlər 0 olsun. Yəni 0 olanda hər bir 3 üstdə 0 1, 5 də 0 1, 7 üstdə 0 1. Yəni a + 2 = 0, a = -2. 3b = 1, b = 1/3. 2c = 3c = 3/2. İndi nə sonuç ABC hasilini 3-lər ixtisar getdi, 2-ni -2-nə ixtisar gedir, olur -1. Hasil oldu 35, D bəndi. Davam edək, növbəti sual. Bir-birinə birbaşa vurdum. 36-cı sual. Sual 36. Motorlu qayık sürəti saatda 20 kilometrdən çayın axını ilə 5 saatda getdiyi yolu ə qaytmağa qay qay 9 saat vaxt sərf elibdi. Qayğın durgun sudakı sürətini tapın. Deməli belə yazaq. V qayığ üstə görək V çay N yolu həm gedib qaydı vurusun 5 saat bərabərdir V qayığ minus V çay vurusun 9 saat sərf elibdi. Onda burdan bir tərəfə keçirsək 5V qayığ üstə görək 5V çay bərabərdir 9V qayığ minus 9V çay. İndi 14V yox yox Bir təpə keçirəm də. 5 9-u təpəsinə. Hə, 14 V çay, V çay bərabər 4 V qayğıq. 7 V çay bərabər 2 V qayğıq. Bu belə. Bəs bizdə nə soruşulur indi? Motorlu qayığın sürəti saatda 4-dür. Qayığın sürəti 4-dür. O da bərabər 2 vurax 4 bərabərdir 8 yaza bilərik. Daha düzsə sürəti 4 olan çayın Sürət 7, sürət 4-dür. Çağın yerə 4 yazıram. 7 vursun 4 = 2 vursun V qayığı. Burada qaldı 2. V qayığı da bərabər 14. V qayığı tapdıq, 14. Qayğın durğun suda sürat, sürəti sürətini soruşur. Doğru cavab oldu 36 C bəndi. Maraqlı sual idi. 37. Müstəvinin kəsən AB parçasını A və B ucu nöqtələri müstəvidən bu bizim müstəvimiz, bu da A və B nöqtələri müstəvidən 5 və 11 uyğun olaraq. Deməli A 5-dir. Burdan bura qədər məsafə 5-dir. Burdan bura qədər məsafə 11-dir. A və B parçası üzərində götürülmüş K nöqtəsi, hər hansı bir K nöqtəsi götürdük. BK-nın KA-ya olan nisbəti 3:5. Bura x olsun, ümumi olsun 5x. Deməli bu tərəf 5x-dir. K nöqtəsindən müstəviyyəqdə olan məsafəni tapın. Deməli biz bunu birləşdirdik. Bura 5d isə bura da 5 olacaqdı. 5 üstün 11-ci 16. 16-nın, 16-nın, eee, yəni 16-nın indi mən burada nisbət tənəsində getmək istəyirəm. bu kaosum bu da olsun k bir. Oşallıqdan daha düz getmək istəyirəm. 5 11 16-nın 5-in həmən bu 5-in e, deməli k k belə olan nisbəti bərabərdir. 5-in üstünə üçkəndi 8x-in 5x 8x-in Demə 16-ya olan nisbətlə qaldı. 2k kabir oldu uzunluq 10. Kabirin uzunluğu 10dur. Bura 5c, deməli yerdə qalacaq 5. Doğru cavab oldu 37 C bəndi. Daha sonra 38-ci sualla baxaq. Sual 38. Nə deyilir? Koordinat başlandığı nəzərən sağ dərəqəli istiqamətində. Bax bu bizim x y, düzdür? Mənfi -5 9 x-i -5dir, bunun y-i müsbət 9, yəni ikinci rübdədir, düzdür? Baxın, ikinci rübdə -5 9dsa 3-cü rübdə 90 dərəcə əqrəbin istiqamətində, sağa tərəf əqrəbin istiqamətində 90 dərəcə, sonra bir də 90 dərsə 180 dərəcə, bir də 90 dərəcə dönsə 270 dərəcə. Yəni biz bunu döndərib 3-cü rübə gətirməliyik. İndi baxın, 9 5 adları dəyişdi. 5 -9 yenə 9 5, amma hər ikisi 3-cü rübdə olduğuna görə mənfi olur. -9 -5. 38 doğru cavab oldu C bəndi. 39-cu sual. Tənliyi kökləri 1 bölünsün x1 + 1 bölünsün x2 = 3. x1 x2 ortaq məxrəc gətirəndə x1 x2 = -p - q'dur. Və x2 + x1 isə q - 2p-dir = 3. Bu şəkildə. Çarpaz vursaq 3 - 2p = -3p - 3q. Bu tərəfə keçirsək p = olur 4q p dördçüyə bərabərdir. p-nin yerinə dördçüyü qoyub hesablayaq 3p. Yəni 12q - 2q bölünsün 4q + 2q 6q. O da bərabərdir 10 bölünsün 6-a da bərabərdir 3. p-nin burada bir mənfisi var, bunu nəzərə alaq. 12q - 14. Deməli 3p - 14 p + 2q. Məhzə düzəldək tez. p - 4q + 2 - 2 çüyü. 2/2 -2/2 o da bərabər - e, yəni 14 -14-ü -2-yə böləndə +7. -dir. Doğru cavab oldu 39, E bəndi. 40-cı sual. Sual 40. A və B, deyir A alt çoxluqdur B-nin. Bu Bdirsə, bu olacaq A, alt çoxluq olduğuna görə. NB = 9 * NA. B fərq A-da 16 dənə element var. B fərq A-da e, NA-da bilmirik nə qədər element var və bilirik ki a açoxluqdur b-nin n b bu da olsun x n b 16 + x-də düzdür bərabər 9 * x bir tərəfə keçirəndə 8x = 16x = 2 bu x-i tapdıq 2 n-nı soruşur 40 doğru cavab oldu b bəndi bu qədər diqqətinizə görə sağ olun